Azərbaycan Respublikası Prezidentinin koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların Azərbaycan Respublikasının iqtisadiyyatına, makroiqtisadi sabitliyinə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında 19 Mart 2020-ci il tarixli 1950 sərəncamının 10.2-ci bəndin icrası ilə bağlı Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planı ilə bağlı karantin rejiminin müddətində pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarların öhdəliklərinin tənzimlənməsi məqsədi ilə kredit təşkilatlarına regulyativ tərtilin verilməsi, həmçinin icrası çərçivəsində Azərbaycan Respublikasının Mərkəzi Bankı Maliyyə Sabitlik Şurasının tövsiyələrini nəzərə almaqla aşağıdakı müvafiq qərar qəbul edilmişdir. Bu qərar Azərbaycan Respublikası Nazirlər Kabinetinin sərəncamında nəzərdə tutulan müvafiq tədbirlərlə sinxrozlaşdırılmaqla bərabər eyni zamanda daha geniş istiqamətlər, o cümlədən fiziki şəxslərin Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondunun vasitələri hesabına verilmiş ipoteka kreditlərinin restruksiyasına, dövlət fondlarının vəsaitlərinin hesabına verilmiş biznes təyinatlı kreditlərinin restruksiyasına, eləcə də suğorta və kapital bazarı iştirakçılarının dəstəklənməsi əhatə edən məsələlər də nəzərdə tutur. Pandemiyadan təsirlənmiş sahibkarların dəstəklənməsi istiqamətində İqtisadiyyat Nazirliyinin müəyyən etdiyi iqtisadiyyatın pandemiyadan təsirlənmiş sahələrində fəaliyyət göstərən özəl biznes subyektlərinə, o cümlədən sahibkarlıqla məşğul olan fiziki şəxslərə kredit təşkilatları tərəfindən verilmiş 01.03.2020 tarixində keyfiyyətli qənaət bəxş olan və kredit faizləri dövlət tərəfindən subsidiyalaşdırılacaq kreditlərin rekonstruksiyasına imkan yaradılacaq. Bank tərəfindən sahibkarların müraciəti və qarşılıqlı razılaşma əsasında bu kreditlərin müddəti artırıla bilər. Bu halda borclara maliyyə vəziyyətindən və kreditin rekonstruksiyasının edilməsindən asılı olmayaraq kreditin keyfiyyəti 30 sentyabr 2020-ci ilədək pisləşdirilməyəcək.